kanala abunə olmağı və bildirişlər açmağı unutma. Tak, növbəti hardadır növbəti? Bura nədir? Maya. Bəquş şəkili. Aha. Onu götürmək lazımdır. Aşağı zəhərdir. Bu niyə belə dumandır? Bəlkə zəhərdir. Bəlkə də yox. Tak, o tarafa necə keçə bilərik bu arada? Aha. Bu tərəfə deməli yuxarıdan keçməliyik. Ora necə keçək? Ora bilmirəm. Aa, burada qapı var. Gözlə dayan. Mən lox kimi arxama baxmıram, qabağa gedirəm. Əslində elə yaxşıdır, ancaq irəli, amma nəysə də. Tak, burada nə var? Sandıq var, düymə var. Böyük ehtimal sandığı götürürük, aparıq düymənin üstünə. Yəni də mən məntiqəmi, mən elə belə oyun kanalı açmamışam. Mən güclü məntiqim var deyə oyun kanalı açmışam. Başa düşdünüz? Ay, daha ayağımın üstündə ayağım keyidi ala. O, bir dənə hiss var. Ayağının üstündə durursan, ayağın keyir. Sonra ayağını qaldırırsan, elə bil iynələr doldurur. Xırda-xırda belə iynələr doldururlar. Va, o hiss var ha. Uy da, o. Çox bilmirəm, bərbat hissdir, ya ləzzətli hissdir, bilmirəm nə hissdir, prosto his var da, yəni bilirsiniz. Tak, bu birdir, bu ikidir. Şo, şo, açıldı qapı. Sandığı özümüzlə aparaq, day, burada nə saxlayırıq ki? Aparaq burada, o, 3 dənə düymə, aha. Yaxşı. 3 dənə, tak, açar, açar. Açar hansı lom paket bura asıb? Maraqlı sual. Tak, açarı necəsə salmaq lazımdır. Bu sandıqlar bizə yəqin ki imkan verməz biz onu aşağı salaq. Gəlin onda bunu belə eləyək. Bunu belə eləyək, qalxaq bura. Oa, oa. Qurbağa kimi oa. Tak, raqatka. Əla. Raqatkanı əslində girən kimi gördüm. İti gözüm var mənim, görə bilirəm sıraz uzaqdan. Ona görə məlum məsələ ki, raqatka ilə bunu salmalıyıq. Aha, bunu saldıq. Nə verirsən mənə insan? Aç görüm. Yəni, məlum məsələdir ki, sandığın açardı. Oh, oh, Indiana Jones'un kəlləsi. Ətağa. Yəni, bu başqa nəyin kəlləsi ola bilər ki? Indiana Jones'un kəlləsi də bu. Yaxşı, kəlləni bura qoyaq. Sandığın özünü bura qoyaq. Dayan, raqatka lazımdır mənə elə, raqatkanı götürəcəm, gözlə. Raqatkanı da götür. Görəsən, yuxudan yuxuya aparmaq olur raqatkanı zadı, nəyisə. Sandıq yəqin bizə daha lazım olmayacaq, da yenirik, açıq sandıq, boş sandıqdır. Tak, burdan ara gedirik. Bu asandır, belə eləyirik, açılır. Burada, buna, o, balaca heykəl, demişdim balaca heykəl var, bax o bu. Balaca heykəli də götürdüm, getdik. Pulları götürmək olmur, təbii ki. Çünki bizim qəhrəman loxdur, əslində ondan da lox olan mənəm, çünki bu yuxudur, yuxuda nə pul. Yəqin hamımız elə yuxular görmüşdə, o pul falan yuxuda görürük, çoxlu pulumuz var zat, zırt pırt, lotariya tutmuşuq, baxalı kompüterimiz var, nəm. Aç da qapını. Hə, gedək. Bu nədir? Aha, hiss eləyirəm ki, nəsə pox tema var burada. Bu daşı adətən atırdıq biz. Aha, görəsən raqatka mənə lazım olacaq bir də. Tak, burada aşağıda bu var. Nəysə, ümid edirəm ki, lazım olmayacaq. Çünki axotum yoxdur bir də gedib onu gətirməyə, raqatkanın zadı. Prosta... Aha. Aha, deməli, gedək, gedək, hop elə. Hop. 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 Bu arada sizə deyim, bu oyuncu ilə oynamaq bir zövqdür. Bilsiniz niyə? Çünki çox rahat tullanır. Və çox rahat qalxır. Burası da space-i basılı saxlamaq lazımdır. Və, vəsio, keçdik. İndi əsas odur ki, lox kimi burdan o yerə düşməyək. Ki, bütün xəritəmi də təzdən getməyək. Və Indiana Jones'un filmlərinə baxmışsınızsa, təbii ki, mən bu yuxarı, bunu götürən kimi yuxarıdakı mənə əzəcək. Bax, gördünüz. Məlum məsələ. Və əsas hədəfimiz bunu götürmək yox, bu dəmirlərin altında qalmaq idi.
Tak, nə qədər vaxtımız qalıb? Yəqin vaxtdır, day bilmirəm nədir. Prosto davam eləyək. Növbəti hardadır? Bu nədir? Dəmir adam. O bax. Mən də elə bilən belə anormal yuxular tək mən görürəm. Tak. Mən heykəl istəyirəm. Balaca heykəl istəyirəm. Hanı balaca heykəl? Buralarda olmalıdır balaca heykəl. Yoxdur. Yaxşı ev yox. Tak, yuxarı pilləkənlə çıxırıq. Tak, bu nədir? Neylər? Aha, başa düşdüm. Biri bəsdir yoxsa iki tərəfdə lazımdır, gözlə görüm. Hə, bir tane qırmızı kəmməftil də var. Qırmızı kabel də var. Qırmızı kabel də bağlayaq, olacaq. Diriləcək yəqin bu yekə robot. Diril görüm amıq. Dirilmədi. Deməli tok yoxdur da yəqin ki buradan gələn. Və çöldəki ildırım səsləri də mənə bilsiz nəyə xatırladır? Frankenstein filmində və ya kitabındakı təsvirləri. Tok vurur göydən. Oh, başa düşdüm deməli nə eləmək lazımdır. Düz tapdım. Ətağa düz tapdım. Burası birinci heykəli tapaq görək. Heykəl hardadır? Aptan orada. Orada, heykəl burada. Yaxşı, heykəli də tapdıq. Tak, bunu açırıq yəqin ki, su açılır elə buranın. Yoxsa yox. Bəs nə eləyirik? Bəs bunu necə açırıq? Orada düymə var. Yəqin ki, o düymədir də. O düymə olmasa çox pis içimdə qalacaq. Yox, düyməymiş. Üstü açılmalıdır normalda məntiqə görə. Tok vurmalıdır bura. Şu, gedək. Gedirik ki, robot dirilib gəzir. Deməli bu dəfə də robot bizi öldürməlidir. Mən elə bildim, elektrik vurub öldürəcək biz o robotu işə salanda. Amma kabelləri vaxtında tapmışam da yəni. Oh, dirildi. Amıq! Ay amıq, buradayım, qaqaş, birincisi salam, ikincisi sən nə arasın mənə? Oy bilə. Yaxşı, robot da keçdik. Dayan, bizim pivəmiz düşmədi hələ, yox, düşməyib hələ. Tak, növbəti mərhələ hanı? Bu nədir? Bu portal oyununa göndərmədir. Nağd deyirəm sizə. Çünki bu silahı mən səhv sala bilmərəm. Bu portal qandır. Və gördüyünüz kimi portal seriyasını, portal ya portal seriyasını görmüşsünüz də yəni. Tak, şarik 1, şarik 2. O, heykəl. Tak, mənim əslində təxminlərim var. Birini yerə sallıq, birini yerə sallıq. Yox, birini bura sallıq. Birini də bura sallıq. Heç nə olmadı. Yaxşı, birini bura, birini də bura. Nə oldu bəs, nə eləmək lazımdır burada? Bəlkə başımıza çırpaq bu şeyi. Bu, nə dala bunun adı? Şey də bu, magnetofonu. Denə çırpmaq istəyir heç. Birini bura qoyaq, birini də bura. Aha. Keçmir keçini. Tak! Bildim portal silahıdır. Prosto bu... Oh, piri oldum hala. Özüm ölüm təsadüfən oldu. Heç bilmədim nə vardım. Özüm ölüm.
Bilmədim nə pox yedim, amma öz-özümü öldüm. Yaxşı, davam edək. Bu nədir? Bu da Mario'ya göndərmədi. Məlum məsələ. Yəni o qutunu Mario'dan başqa heç yerdə görə bilməzsiz dedim və sırası. Tak, yaxşı, gəl. Sənin üstünə tullanmaq lazımdır böyük ehtimal. Ya yox, ya götürüb özümdən aparmalıyam. Bilmirəm. Oh, bir dənə də qutu var. Oh, oh, orada heykəl görürəm. Sən öl. Va, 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 va. Aa, deyəm, biz bundan əvvəlkində heykəl gördük, götürdük. Var idi bundan əvvəl. Hə, var idi. Hə, yadıma düşdü. Tak, qutu içimdən keçdi. Nə pis oldu. Tak, bu qutu... Mənə nəsə ürəyimə damıb ki, bu qutular... Biz... Qutular, özü də türk dilində danışıram. Aa, mənə elə gəlir ki, bu qutular mənə lazım olacaq. Ona görə özümdən daşıyırım da lom-lom. Burası da ikinci qutunu itirdim hemen. Yox, abi, buradaymış. Yox, abi, mən bugün iki qutu ilə gedəcəm buradan. O söz ola bilməz ki, mən bir qutu ilə gedəm buradan. Sadəcə çox ağıllı davranmaq lazımdır burada. Aha, indi bir qutu imkan verməyəcək ki, o birisinin üstünə çıxım. Qardaş, mən bugün bu qutularla gedəcəm buradan. Xeyri yoxdur, başa düşsən. Demişdim iki qutu ilə gedəcəm mən. Demişdim ya yox, demişdim. Daxşda iki qutu ilə gedirik bugün buradan. Çünki ola bilməz ki, burada bu qutuların bir mahiyyəti olmasın. Qutuları, yəni Mario oyunudur, başa düşsünüz bu. Elə belə oyun deyil. Mario oynudsa bu oyunun nəsə bir soxuşu olacaq buralarda. Yəni xeyri olacaq. Olmadı oyunu xarab eləyəcəyik də, yəni həmişə kimi. Mənim işimin gücümün adı nədir? Oyunları xarab eləmək. Məncə bu belədir. Məncə oyun heç düşünməmişdi ki, Trigin təsəbbüm attı bir dənə başı xarab bütün bu sualları gətirib qoyacaq buralara. Ya düşünmüşdü? Daha doğrusu bu qutuları. Mənə prosta bir sizlə maraqlıdır. O qutunu bura qoymasaydıq görəsən tullanmaq olardı. Problem. Problem. O qutunu mən oradan götürə bilmirəm. Çox böyük problemə gəldi baş. Gəl, ay bilə, Tak, buranı biz bir dəqiqə keçəcəyik. Siz heç narahat olmayın. Mən belə oyunlar şey eləyə bilmir. Heç vaxt. Ab, so, istədiyim kimi elədim. Məqsəd tullanıb onu azca qabağa aparmaq idi. Azca. Ki biz buradan sonra belə eləyək. Belə tullanaq, bunu götürək. Bunu götürək, qoyaq bura, bunu da bura qoyaq. Da məqsəd bu idi. A, əla. Sual. Bıy. Deyir ki, bu göbələk buna toxunanda şişir. A, kvadrat şişir. A, bildim. Sənin... Deyirəm də oyun heç fikirləşməmişdi ki... Ay bilə, qaldım bunun arasında. Oyun heç fikirləşməmişdi ki, Triginta Septem kimi biri gəlib bunu bu yolla keçəcək. Heç fikirləşməmişdi də yəni. Mən ikincini keçirməmiş buradan gedən deyiləm. Ay, yox. Ədi, qoyun sən. Göbələyə qoyun deyən ilk adam. Uş, daha keçdim. Nəysə, bir yox. Mən demişdim 2 dənə kubiklə gələcəm. 3 dənə deməmişdim. Tak. 1 dənə kubik orada var. 1 dənə kubik orada var. 1 dənə göbələk burada var. Göbələyə prosta nə inirəm bilmirəm hələ ki.
Oha, oha. Aha, tak 3 tanesi var. Vso, neyle 3 taneni? Burası birden qəşəng sual. Mən qoyun kimi bura çıxdım. Bunları sala bilməyəcəm sonra. Bunu da götürürük. Bunu da düşürdürük. Bunu da aşağı salırıq. Belə. Tak, burada nə edirik? Bizə başa lazımdır kubik. Deyir 2 dənə kubik lazımdır məntiqə görə. Onu götürmək üçün. Prosta bizdə 3 dənəsi var. Bəlkə 3 dənə bəs eləyər. Bizə başa nə edirik biz kubiki burada? Bir dənə hələ gedək görək kubiki nə edirik biz. Tak, burada bir dənə kubik görürəm. Keçib şeyi götürmək üçün. Oradakı kubiki götürmək üçün. Yaxşı, bunu başa düşdüm. Bəs ümumiyyətlə kubik bizə nə... biz buradan fırtılıq kimi uçmalıyıq ora ki öldürsün bizi bu. Vso, bu məlum məsələ. Bəs aşağıya nədə düşək ora kanalizasiya? Hə, bana burada giriş var. Strelkanı qoyubdur bura. Düş görüm. Onda kubiklərini inirik. Aha, məlum oldu. Və orada 3 dənə vso, özümüzü nə yoruq? 3 dənə kubik deyib konkret. 3 dənə konkret kubik deyibdi. Bizdə də 3-ü də var. Day, onda özümüzdə nə yoruq? Bu bir. Deməli, biz oyunu xarab elədik. Oyun heç nəzərdə tutmamışdı ki, sən o 2 dənə kubik özündən aldı başlanğıc səviyyədən gətirəcəksən. Mən isə gətirdim təbii ki, bilmirəm niyə. Mən bilirsiniz də, yəni harda gic-gic anormal şeylər varsa onlarla məşğulam. Tam əlaqəsiz. Amma gördünüz ki, bu dəfə mənim intuisiyam məni şey eləmədi. Məyus eləmədim. Düz gətirmişəm. Yəni biz bir dəqiqə bunları gətirməsəydik, hələ bir 10 dəqiqə oradakı əlavə qapıları açmağa sərf eləyəcəkdik. İnəm orada tullan kubikləri üst-üstə qoy, burada tullan kubikləri üst-üstə qoy. Amma indi belə çox rahat bir şəkildə gedib özümüzü öldürə bilərik. Tullanıb oradan. Mario dünyasında. Tak, götür, davay gedək. Məncə bu bəs eləyər ha. Hə, bəs eləyər. Prosta əsas odur ki, tez bir zamanda keçmək lazımdır bunları. Və bunlar nəsə sürüşkəndir, çox sürüşürlər bunlar. Çıxıram bunun üstünə. Davay, uçur məni, yavə.